Salam hörmətli izləyicilərimiz, bugün sizə gözəl bir mənzil təqdim edirəm. Bu mənzil yerləşir Xırdalanda. Xırdalanda Təzə Bazarın düz yanındadır. Təzə Bazarın düz yanında. Deməli 14 mərtəbəli binanın 8-ci mərtəbəsində 100 kvadrat qazlı kupçalı təmirli mənzildir. Mənzil dəyərindən ucuz satılır. Gördüyünüz kimi belə bir bayra baxan 3 dənə pəncərə görürsünüz zalında, qonaq otağında. 3 dənə pəncərə görürsünüz. Mənzil gözəl təmir olunubdur. Buradan balkona çıxışını göstərirəm sizə. Günlərim çox güclü külək var. İki lift işləyir binada. Qaz var, kupça var. Yeni kim alsa kupça həmin adamın adına çıxarılacaq. Bir kvadratı gəlir 800 manata. Demək olar ki, təmirsiz qiymətinə. Yəni təmirli qiymət, təmirsiz qiyməti burada 700 manatdır kvadratın. Amma bunun kvadratı gəlir 800 manata. 100 kvadrat təmirli mənzil. Qonaq otağını gördük. İndi keçirik digər otaqlara. 3 kvadrat, 3 otaq indi təmir eləyib. Əslində qanunu bura 2 otaqdır. İndi göstərəcəm sizə, əsas görəcəksiniz. Deməli bu koridor hissəsidir mənzilin. Koridor. İndi buradakı sağdakı yataq otağını sizə göstərim. İndi hörmətli izləyicilərimiz, siz bu yataq otağına baxın. Görün nə boyda yataq otağı. Böyük, iri yataq otağıdır. Onlar bura yağın kimi 22 kvadrat. Bəlkə də çox olar. Buradan da bayra baxışını göstərirəm sizə. Pəncərədən görürsünüz. Pəncərədən bayra baxışını görürsünüz. Daha doğrusu. Deməli, bu gördüyümüz soldakı bina Araz Marketin olduğu binadır. Araz Marketin üstü. Buradan da balkona çıxışı var. Yüz kvadratlı, iri mənzildir. İri mənzildir. Üç otaq kimdə təmir olunubdur. Bir daha dönək baxaq. Sağ tərəfdə gördüyünüz kimi bizim qonaq otağımız. Burada gördüyünüz kimi bizim yataq otağımız. Burada şkaf yığmaq üçün yer var. Deməli, burada sağ tərəfdə evin sanitar qovşağı gördüyünüz üçün tam təmir olunubdur. Aksesuarlar da qoyulub. Mətbəx belə girişdə sol tərəfdən yığılıbdır. Görürsünüz, mətbəx belə yığılıb. Və burada üzbəüz belə bir yataq otağı yığılıbdır. Onu da göstərim. Bu evimizin üçüncü otağıdır. Gördüyünüz ki, bu otağın özü də iridir. Bunda bayra baxan pəncərələri var. Mənzil 100 kvadrat, qazlı və kupçalı, qiyməti 80 min manatdır. 80 min manat. Bu girişdir. Mətbəx mebeli üçün burada yer düzəldilibdir. Mətbəx mebeli üçün kanalizasiya yeri, dımaxodun yeri, yəni bütün yerlər burada qoyulubdur. Həqiqətən geniş mənzildir. 14 mərtəbəli binanın 8-ci mərtəbəsi 100 kvadrat 80 min manat. Layihə gördüyünüz kimi əla layihədir. İzləyicilərimizə də tövsiyəmiz olur ki, gəlsinlər bu mənzili alsınlar. Linkdə nömrə olacaq, əmlakçı nömrəsi. Mənzillə bağlı nə sualınız olsa zəng edib danışarsınız, gəl mənzilimizə baxarsınız. Hələlik bu qədər. Sağ olun.